Salam hörmətli 8-9 sinif şagirdləri, Kaspi Nəşriyyatının bugün keçirdiği 9'lar üçün buraxılış sınav 2'nin bugün izahını verəcək. Maraqlı suallardır ve rahat suallar olmalıdır. Baxaq 61'den başlayıq izah eləmək. Deyir, bilədisin qüvvətini tapın. Bilədisin qüvvətini tapmamışdan qabaq. Əvvəlcə qüvvəti yüksəldir. 2'nin kubu. A üstü 4'ün kubu. B üstü 2'nin kubu. Bu deyir 8. A üstü 12. B üstü 6. Bilədisin qüvvəti dəyişənlərin üstünün cəmi 12 plus 6 o deyir neçə 18. 61 A. 62, 72 və 64 ədədlərinin ən böyük ortak bölənini tapın. Ən böyük ortak bölən EBOB 72, 64. Vuruqlarını ayıram 72-də 2, 36, 2, 18, 2, 9, 3, 3. Orta 64 vuruqlarını ayıram 2, 32, 2'ye 16, 2'ye 8, 2'ye 4, 2, bu da 2, 2. Ortaklar birini işaret edirik. Ortaklarımız 2 var, 2 var, 2 var. 3'ten 2 ve ortakların hasili 2 vurak, 2 vurak, 2. O da neçidir? 8, 67. Keçi 60 ise 0'dan %24 sayısı 70 yol nedir? X vurak 0'dan %24 beraber 72. Hemen ederin yarısını tabi. X beraber 72 bölü 0'dan %24. 100'e vururam 7200 bölü 24. 24 ile 72 geçse 3 kalır. O da 300. 300'ün de yarısı böl 2'ye. 150. 63 C variantı. 64 hesaplayın. 49 üstü 10'u yazırım. 7 üstü 2'nin üstü 10. Bu da 7 üstü 18. 7 üstü 20 bölü 7 üstü 18. Bölen zaman kuvvetler çıkılır. Veya ixtisar yaparak 18'i 7 kaldı. 7 üstü 2. O da 49. 64 B. 65. Uyğun tərəflər paralel bucaqların cəmi açıq bucağın 30%'ə bərabərdir. Uyğun tərəflər paralel bucaqların cəmi açıq bucağın 30%'ə bərabərsə açıq bucaq yüzləşdirilənin 30%'ə. Sıfırlar ixtisar yaparım 54. Demək uyğun tərəflər paralel bucaqların cəmi 54 verirsə, əgər uyğun tərəflər paralel bucaqların cəmi yüzləşdirilənin fərqlidirsə, fərqlidirsə onda bu bucaqla bərabərdir. Yəni 54 isə bərabər olur. 27, 27. 65-ci D variantı. 66. Məxrəci 16 olan ən böyük düzgün kəsirdir. Ən böyük düzgün kəsir 16, 15. Məxrəci 8 olan ən kiçik düzgün kəsirin fərqini tapın. 8-də 1. 16-da 15. Çıxaq 16-da 2. Bu da 16-da 13. 66-ya variantı. 67. A sadə ədədlər çoxluğu, B isə cüt ədədlər çoxluğudur. Eyni kəsmə beyin tapın. A sadə ədədlər çoxluğu 2, 3, 5, 7, 11 bu qaydanı gedir. 13, 17, 19 bu qaydanı gedir. 3 nöqtə. B isə cüt ədədlər çoxluğudur. Cüt ədədlər çoxluğu 2, 4, 6, 8, 10, 12 bu qaydanı gedir. Bunların hansında kəsişmə ola bilər. Kəsişmə yalnız 2-də mümkündür cüt ədədlər çoxluğunda. Çünki qalanların hamısında verilən ədəddə beynin başqa cüt ədədlərin hamısı mürəkkəb ədədlərdir, sadə ədədlər deyil. Yalnız 2 olacaq, başqa mümkün deyil. 10, 12, 14 neçədən saysaq hamısı ən azından 2-yə bölünür. Bir dən 2-yə bölünməyən, bir dən 2-nin özüdür. 2 bir özünə bir də 1-ə bölünür. 14 cavab 2-də 2 olan o da neçədir sayı 1 dənə. D variantı 68 kök 7 çıxaq. Uşaqlar 3-ü kökün altına salındı kök 9 verir. Onda bura mənfi. Buna kök 4 verir. Bu müsbət. Bu da hesab edəcək. Mənfi olduğundan yerini dəyişir. O 3 çıxaq kök 7. Müsbət olarsa olduğu kimi çıxaq. Kök 7 çıxaq 2. Üstə gələ mənfi 3 vurat 9'a 3 deməkdir bu modulda. 3'dən 9 gedir 3, 3'dən 3 gedir 1. Moldan olsa müsbət çıxacaq. Kök attı 7'lə getdi, 3 çıxar 2. Üstə gələ mənfi 1'dən də 1 çıxır, plus 1. Cavab edir 2. 68'a variantı. 69 A bölü B bölü C bərabər 2, 3, 4. A'ya 2K, B'ye 3K, C'ye 4K. Aparıb yerinə qoyuruq. B'nin yerine 3K, plus C'nin yerine 4K, bölü A'nın kıymeti 2K, üstüne göre
A'nın kıymeti 2K plus C'nin kıymeti 4K bölü B'nin kıymeti 3K. 7K bölü 2K üste geri 6K bölü 3K. 3 tam onda 5 üste geri 2, 3 tam onda 5 K'lar kısa gelir. Bölü 2. O da 5 tam onda 5. 69 da C. 70 de A plus B beraber 2 olarsa bu ifadenin kıymetini de şu anda vuru batıram. AB üstüne göre 5A plus 5B plus 25 çıxaq. Bu olur AB çıxaq 5A çıxaq 5B. Mürtəzə yazdım ki işarə səhv eləməyiz. Bu AB plus 5A plus 5B plus 25 çıxaq AB. Qarşıda mənfi var deyə. Plus 5A plus 5B çıxaq 25. Buradan 25'ler silah olunur. AB'ler silah olunur. Qaldı 5A sonra 5A gəlirəm. 10A plus 10B. Buradan da 10'u çıxarsam A plus B. Bu deyirik 10 vuraq. A plus B'nin yerini 2 yazsam olur 20. 71'e B variantı. 72 Euler Venn diagramına göre A birleşimi B çoxluğunun elementlerinin sayını tapın. Ümumiyyətlə çoxluğunun tərsindəki elementlerinin sayını tapın. 1, 2, 3, 4, 5, 6'dan. 72 variantı. 73. Düz kat üzerinde 6 nöqtə qeyd olunur. Bu zaman alınan parçaların sayı şuaların sayı neçə faiz çoxdur? Parça. Düsturu n vuraq n çıxab 1 bölü 2. 6 vuraq 6 çıxab 1 bölü 2. 15. Şua 2 n. 2 vuraq 6 12. Deyir bu zaman alınan parçaların sayı 15. Şuaların sayı neçə çoxdur? 15 bölü 12. 3'e geçsə 4. 5. Neçə vahid çoxdur? Vahid deyir. Vahid deyirsə asandır. 15 çıxı 12. 3. 73'de çox hədin qüvvəti 24 olursa. Çox hədin qüvvəti içərisində o bir əldərin ən böyüğünü götürürüm. Baxın. 2n n-dən böyükdür. Bu da 1'dir. 2n vuraq olur x üstü 2n üstü 4'ü hesablayırıq. Bərabər 24. X üstü 8'in bərabərdir. Qüvvəti 24. X üstü 24. Onda 8'in bərabərdir 24'e. N bərabərdir 3'e. N 3 qiymətində çox hədin qüvvəti 24 olur. N3 qiyməti 74-də B. 75 qaydadır. 50 dərəcə bərabərdir. Qaydanı da yaza bilər. Qaydası da izah edir. Problem yoxdur. Baxın 110 dərəcənin qonşusu buraya 70. Və bu belə uzadığında burayla bu çarpı olur. Bura doğru 70. Çünki AB'ye paralel verir. 70-50 alfa plus 50 plus 70 bərabər 180. Alfa da bərabər 180 çıxa 120. 60 derece. 76'ın sualı A ve B'nin 54 arası 12 beraber. A plus B bölü 2 12. A plus B oldu 24. C ile D'nin 54 arası 18. Onu C plus D de beraber 36. Ve bunların 54 arası A plus B plus C plus D bölü 4. 24 plus 36 bölü 4'e bu değil 60 bölü 4. Neçilir? 15. 12. A kvadrat plus B kvadratını yazıram. A plus B'nin kvadratı çıxar 2AB. 7'nin kvadratı çıxar 2 vuraq 12. 49 çıxar 24. O deyir 25. Müxtəsə vurmaz soru. 78. İfadənin ən kiçik qiymətini tapın. A'lar 1 yazırıq. Şuralar ən rahat. A kvadrat çıxar 2A. Videolarımda bu tip sual izah edəmişim. Yerdə qalanlar 1 yazıram. Ve her birinin enini tapıram. Enin üstü 4AC çıxaq B kvadratı bölü 4'a. 4 vuraq 1 vuraq 0 çıxaq mənfi 2'nin kvadratı bölü 4 vuraq 1. Bu deyirik mənfi 4 bölü 4 mənfi 1. İkincinin enini tapırıq. En beraberdi. 4 vuraq 1 vuraq 7 çıxaq 4'ün kvadratı bölü 4 vuraq 1. 28 çıxaq 16 bölü 4'a. 12 bölü 4 bölü 3. Ve aldığım cevapları toplayalım. Mənfi 1 üstüne göre 3 beraber 2. 2 adının vurukları ayrılması, 2 adının kvadratı ayrılmasıyla da yazmak olur. Ama bu daha rahatdır. Ena kesme B 4, Ena 12, Ena B farkını soruşur. Ena B farkı, Ena çıxar, Ena kesme B'de. Düsturdu. O da olur. 12 çıxar 4.
Nitelerde 8 veya eğilir Venn diyagramı yanında eyni şey. Ena'ya 12 yazdık. Kesime 4 yazdık. Ena 12 olmasın. Burası 8 olmalı. AB farkı neyse oldu? 8. Hashtag. AB natural dersin. A bölü P beraber 2 bölü 3. A'ya 2x, B'ye 3x. Ekob AB. Ekob. A 2x, B'nin yerine 3x. Plus Ebob AB. Ebob 2x, 3x. Beraber neyse 56'ya. 2'nin 3'ün ekobu 6x plus x beraberdi 56. 7x beraberdi 56. X beraberdi 8. 8 ise a beraber 2 vura 8 16. B beraber 3 vura 8 24. Ve bunların sistemin sorusu 16 plus 24 beraber 40'a. Hashtag bir komşu bucaklardan birinin 2'de biri. Diğerinin onda birine beraberdi. Birine A, birine B diyelim. A plus B 100 eşittir. Birinin 2'de 1'i. 2'de 1 A. Diğerinin onda birine beraber. Onda 1 B'ye. Her tarafını 10'a vurun. Kesir geçsin. 5'e beraberdi B'ye. B'nin yerine de 5'e yazsam. A plus 5'e beraber 100 eşittir. 6'a beraber 100 eşittir. A beraber 30. A'mız 30 ise B'miz olur 150. Büyük bu da 150. Hashtag 2 izah edebilen sualdı. Mektebin 2003 şagirden 1300 şahmat oynamağı mümkün değil. Şaşkı oynamağı bazarır. 65 şagir bunların hiçbirini oynamağı bazarmır. Lise şagir her iki oynamağı bazarır. 1300 şahmat. Mümkün değil şaşkı. Burası şahmat. Burası şaşkı yazar. 65'i bu hiçbirini oynamır. Onda 2200'den 65'ini çıkaralım. Bu 2135. 2135 ay mümkün yarısı şaşkı oynuyor. 1300'e şaşkı oynuyor. 1250'si şaşkı oynuyor. Bunların ümmü cemi tabla 1300 plus 1350. Bu 0, 5, 5, 2. 2550 şagirt var. Onda 2135 oynuyor. 65'i oynamır da. 2550'den çıkaram 2135. Ondan 5'in 5'i 4'ten 3'ün 1'i 5'ten 1'i 4'ü 415 şagit her ikisini oynuyor. Geçen hashtag'ın sual şekilde perpendiküldür. CO perpendiküldür AO'ya. CO perpendiküldür AO'ya. Çektik bunu. CO perpendikülü AO'ya. BO perpendikülü DO'ya. BO perpendikülü DO'ya. Bu da böyle. Bucak COB. Bucak COB. Plus bucak AO'da beraber 110. Bucak CO COB D alfa plus bucak AO'da beta. Alfa plus beta beraber 110. Birden soruşu BO anı. X'i soruşu. Bu böyle yazdı. Şimdi bu 90 perpendikülerlere göre yazdım. Alfa plus x beraber 90'a. Hem senin x plus beta beraber 90'a. Ters tarafı toplasam. Alfa plus beta plus 2x beraber 100 eşittir. Alfa plus beta'nın yerine 110 plus 2x beraber 100 eşittir yazdım. 2x beraber 70'e. X de beraber neyse 35'e. 35 derecemiş beta. 55 dereceymiş. Alfa da 55'iymiş. Bu ifade budur yazılır. Hashtag 4 en asımın kenar edeceğim. A bölü B beraber C bölü D de. Kenar edeceğim. A plus D 12. Topu da var. Orta edilirası B vura C 44. İle onda A vura D de 44. Neye göre? Kenar edilirası ile orta edilirasıyla beraberdi. Bu tenasımın kenar edilirinin kvadratları cemi. A kvadrat plus D kvadratını tap. A plus D'nin kvadratı çıxaq 2A'dır. Müxtəsər vurmasıdır. A plus D 12'nin kvadratı çıxaq 2 bırak 44. 144 çıxaq 88. O da 6, 5, 56. Hashtag 5. Usta evvelce müəyyən bir işin 7 3'ünü. Usta 7 3 seçir. Sonra ise qalan işin 4'te 1'ini yerine yetirir. Qalan iş. Birinci günde kalan iş ne oldu? İkinci gün kalan iş 7'de 4 x'in 4'te 1'in. 7'de 1 x'in gördü. İşin hasılası kaldı. 7'de 3 x plus 7'de 1 x.
7'de 4 x'in gördüğü ümumiyi. Kalan hangi ses kaldı? X ise 7'de 4 x. O dediği 7'de 3 x kaldı. Asansör aldı. Eziyete karşı kanala abone olup paylaşmayı unutmayın. Sağ olun şahlar.